Buna bak buna. Buna bakın el zahmetenler. Buna bakın buna. Döşleriniz ne Heydər Əliyevin şəklini vurub, bir de İlham Əliyevin şəklini. Ben de sana deyirəm ki, ben de arvadın döşlerinin de üstüne vur. Kızının, gəlinin, arvadının döşlerinin üstüne de. İlhamın oğlunun, vilayetin, memurların hamısını vur şəkillerini. Yaxşı mı? Qaqqaş deyir, qaqqaş. Qeyrət şeydi, qeyrət çubuğudur, qeyrət nə bilim simvoludur birbaşa. Arvadının da döşlərinin üstündə var, prosto göstərməyə utanır. Vurub döşlərinin üstündə var. Neyse, bu nedir? İşte buna var ne gözəldir. Bu harada yoxa çıxır əzəmədir. Bu yoxa çıxır. Kimdir? Tanıyan oldu mu buna? Saz şeydi ha. Tanıyan oldu mu bunu? Kimdir bu? Tanıyan oldu mu bunu? Yoxa çıxdı ya. Bilir ki hökumət dəyişəcək dəlidir. TikTok'da zaten çıxsın biraz pulunu kazansın. Hepsi de kurtardı getdi. Daha dəlidir bu ortada olsun. Bu da bilir ki 3 aya İlham Əliyev gedir. Bu da bilir 3 aya İlham Əliyev gedir. Kim idi bu tanıyan oldu mu? Ne tersiz Fuat Muradov tanımadınız. Bu parix koyup da artık kazancını başka yoldan təmin edəcək. Deməli buna bu aya aya buna bu aya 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 bay bay. Azərbaycanın pulunu daşıdı apardı aya. Bu kimdi? Abdülbari Gözəl, Hasan Gözəl qardaşlar. Bak İraqda Mərkəz Bankası tikib. Bakın Azərbaycanın pulundan apardı İraqda Mərkəz Bankası tikdi. Bakın ha İlham Əliyevin şərikidir. İlham Əliyevin şərikidir. Xalqı zəhərləyəndir. İlham Əliyevin tapşırığından yararsız məhsullarla xalqın ürək damar xəstəliyinə görə dünyada bizi birinci yerə çıxardan bak bu əclafdır. Bu əclafdır və bu İlham Əliyevdən şərikdir. İlham Əliyevdən tapşırıq komandadır. Çox danışmaq olar hər birinin üstündə ama çox.